أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على نبينا محمد وعلى آله وأصحابه أجمعين، أما بعد. السلام عليكم ورحمة الله وبركاته. Değerli Müslümanlar, değerli dinleyiciler, bugünkü dersimiz esasen Allah'ın emirlerine itaat edip, namaz kılıp, oruç tutup, zekat verip, hac edip, yani ondan talep olunan işleri gören insanlara esasen hitap olacaktır. Yani bir sözle Rabbine itaat eden şahslara hitap olacaktır hususiyle. Təbiidir ki, hər dinləyici ümidvarıq ki, öz faydasını götürsün. Dəyərli müsəlmanlar, insan olur ki, yaxşı qazanc qazana bilir, amma onu saxlaya bilmir. Yaxşı qazanır, xərcləyəndə yersiz xərcləyir, yenə də nəticədə uduzmuş olur. Baxın, müsəlmanlardan da elə qrup insan vardır ki, o qazanmağına qazanır, yaxşı işlərini görür, xeyir əməllər edir, namaz qılır, Allaha şərik qoşmur, digər bütün yaxşı işləri görür. Amma bir də baxırsan ki, ola bilsin ki, o elə bir iş görsün ki, həmən iş, qiyamət günü, ondan etdiyi bu əməllərin mükafatının bir hissəsini almalı olsun. Baxın, bizə Allahın Rəsulu sallallahu aleyhi və səlləm tərəfindən elə mesajlar çatdırılmışdır ki, o bizi qiyamət günü bütün mövzularda qazanan tərəf olaq deyə bizi xəbərdar etmişdi. Yəni, bu sözləri eşidib ümidsizliyə qapanmaq lazım deyil. Bu sözləri eşidib, özümüzə çəki düzən verməliyik, dəyərli insanlar. Özümüzü yığışdıraq. Etdiyimiz yaxşı əməlləri əlimizdə saxlaya bilək. Baxın, Allahın Rəsulu sallallahu aleyhi və səlləm bir gün məsciddə sahabələri toplanmış, o da onları nəsihət edirdi. Və Rasulullahın metodlarından idi, bəzən insanları həyəcanlandırmaq üçün sual verirdi. Hələ günlərin birində o öz sahabələrindən soruşdu. Müflis kimdir? Müflis, bildiyimiz müflis. Sahabələr, bəziləri bildiyini dedi. Dedilər ki, ya Rasulallah, bizə görə müflis, varını, dövlətini itirmiş şəxsə deyirlər. Buna bənzər bir neçə söz dedilər. Allahın Rasulu sallallahu aleyhi və səlləm dedi, dinleyin, görün ki, əsli müflis kimdir? İnnel muflisa min ummeti men yati yawmal qiyamati bi salatin wa siyamin wa zakatin wa yati wa qad shatama hadha wa qadhafa hadha wa akala mal hadha wa safaka dam hadha wa daraba hadha fayu'ti hadha min hasanatihi wa hadha min hasanatihi. Allahın Rasulu sallallahu aleyhi və səlləm deyir, dinleyin, müflis bilirsiniz kimdir? Mənim ümmətimdən bir qrup insan olacaq ki, qiyamət günü hesaba gələndə onun əməllərinin içində namazı, orucu, zəkatı,
Yəni, yaxşı əməlləri hamısı vardır. Amma gəl ki, bu şəxs birini söyüb, birinə böhtan atıb, birinin malını yeyib, birinin qanını töküb, birini döyüb. Hə, indi bu şəxs bir-bir bunlara etdiyi əməlləri verəcəkdir. O qədər verəcək ki, fəin fəniyyət həsənatuhu qəbl ən yuqda ma aleyhi uxizə min xətəyəhum. Əgər bu adamın etdiyi bütün yaxşılıqlar bittisə, artıq yaxşılığı qalmayıb ki, bundan alıb versinlər zülm etdiyi adama. O zaman növbəti şəxsin, yəni hələ bunun verməli adamlar qalıb, haqqını ödəməli adamlar qalıb. O zaman həmən şəxslərin günahından alıb bu şəxsə verəcəklər. Beləliklə də bu, bütün yaxşılıqlarını zülm etdiyi insanlara verəcək və özünə digərlərinin günahını götürəcək və bunun nəticəsi olaraq cəhənnəmə sürüklənəcək və əzaba düçar olacaqdır. Müflis budur. Hədis səhihdir. Hədisi Əlbəni Səhih Camidə rəvayət etmişdir. 87 saylı hədis. İmam Müslimdə hədisi 2581 saylı ünvanda qeyd etmişdir. Dəyərli müsəlmanlar, gəlin bu hədisin bir az təfsilatına baxaq. Deməli, burada əvvələn Allahın Rəsulu sallallahu aleyhi və səlləm ümmətim sabahları qiyamət günü ayılmaqdansa qoy indidən ayılsınlar deyə həyəcan yaratmışdı insanlarda. Baxın, biz də onun ümməti olaraq, onun tutduğu yolun yolçusu olaraq sizə bunu tövsiyə edirik. Dəyərli müsəlmanlar, sizə deyildikdə ilk öncə özümə bunu tövsiyə edirəm. Çünki burada sayılanların hər birisi başımızın bəlasıdır. Dəyərli insanlar, bunları eşidib də məyus olmaq lazım deyil. Bunları eşidib özümüzü islah ediriksə, görsən qiyamət günü nə qədər saadətdə olmuş olarsan. Ona görə də bunların heç biri çətin iş deyil. Bizə deyilməyib ki, dağları yerlə bərabər edin. Bizə buradan bəzi xasiyyətlər deyilir ki, özümüzü islah edək. Bax, bu şəxs özü ki, qiyamət günü gələcək, namazı ilə gəlir, orucu ilə, zəkatı ilə. Sonra Rasulullah bəzi mənfi xasiyyətləri sayır və deyir, şətəmə həzə, birini söyüb, söyüş. Söyüş hökmən deyildir əxlaqsız söz olsun. Axmaq da söyüşdür. Baxırsan ki, birisi biri ilə söhbət edir. Sonra deyir, axmaq oğlu axmaq. Subhanallah, bu əxlaqsız söyüş olmasa belə, onun valideyninin günahı nə idi? Onun anasının, atasının günahı nə idi olmadığı yerdə, övladının etdiyi bir xətaya görə sən onun valideynini niyə söydün? Götürək ki, həmən mübahisəndə haqlısan, sən düzsən, əks tərəfin yanlışdı. Bəs onun anasının günahı nədir? Atasının günahı nədir? Niyə onun valideynlərini söydün? Niyə onun tayfasını söydün? Deməli, bax, bu insanları söyməkdir. Yəni, bəzən olur ki, biz düşünürük ki, mənim ağzımda söyüş yoxdur. Belə düşünürük və onda haqlısan, amma söz arası, bax, belə sözlər deməklə, baxarsan ki, insanları söymüş olursan. Ona görə də kiminlə nə söhbətin varsa, yalnız onun özü ilə danış. Özünə. Axmaq da demək istəyirsən, onun özünə de. Daha insan mübahisə edəndə əks tərəfə bir söz deyir də, daha bir-birlərini tərifləmirlər ki, amma bu cür mümkündür. Maksimum onun öz sərhəddində,
özünə. Axmaq deyirsən, özünə de. Zalim deyirsən, özünə de. Zalim oğlu zalim demə. Onun ailəsi ilə, onu dünyaya gətirənlərin bu işdə günahı yoxdur. Və sonra qəzəfə həzə, birinə böhtan atır. Böhtan. Yəni, hər sözü danışmaq lazım deyil, dəyərli insanlar. Bax, bəzən bəzi məlumatlar var, biri sənə deyib. Sən də başqasını deyirsən ki, eşitmirsən, filan kəs üçün belə deyirlər. Əgər o söz düzgün deyilsə, sən birbaşa o adama böhtan atmış oldun. Baxmayaraq ki, bizim çoxumuz belə başa düşürük ki, mənim sözüm deyil. Onu filan kəs demişdi. Bəli, filan kəs demişdi deyə, filan kəs günahkardı. Sən bəs nəsən? Masumsan? Xeyr. Sən də o günahı yayanlardansan. Deməli, sən də eyni ilə həmən şəxs qədər günah daşıyırsan. Ona görə, hər məlumatı danışmazlar. Dəyərli insanlar, inanın ki, lal olmaq nə gözəldir. Yəni, Allah qorusun, nitq qabiliyyətinin olmamasını demirəm. Yəni, belə mövzularda susmaq nə gözəldir, sakit qalmaq nə gözəldir. Necə ki, Allahın Rəsulu sallallahu aleyhi və səlləm, fitnə vaxtı heyvanı götürüb çobanlığa getməyin ən gözəlidir. Bax, yəni, onu deyir ki, qarışma fitnəyə, söz-söhbətə qarışma. Gücün çatmırsa, çəkil kənarda qal. Heç kəsin evinin hadisəsini danışma. Filan kəsin oğlunu gördüm filan yerdə, filan kəsin gəlinini gördüm filan yerdə, danışma, sus, sənə aid deyil. İnan ki, sənə aid deyil, şeytan sənin üçün bəzir, sənin üçün deyən yerdə hər birimiz üçündür bu. Çünki şeytan əvvəl günahı bəzədir. Günahın bəzənməsi nədir? Günahın bəzənməsi odur ki, mən haqqı deyirəm, düz deyirəm də, gördüm də onu filan yerdə. Görmüsən, düz deyirsən. Sənə lazımdır mı danışasan bunu və danışandan sonra sən buna görə hesablaşacaqsan. Hesabda haqlı çıxsan belə, haqlı çıxsan belə, sən qiyamət günü deyəcəksən, çaş ki danışmayaydım. Çünki ona görə də burada bir xeyləm yubandım. Yəni, ən yaxşı halı budur, ha, amma gər ki, sənin danışdığın yalan olmuş olsa və yaxud da ki, gözün səni çaşdırmış olsa, vay sənin halına vay, namazını ona verəcəksən. Nə gözəl şəkildə durub namaz qıldın, ixlasla, gözəl şəkildə ibadət etdin, amma onu verməli oldun. Kimə? Xoşlamadığın birinə. Çünki adətən insan sevdiyinin qibətini etmir. Dəyərli insanlar, yadda saxlayaq. Yadda saxlayaq, daha doğrusu etiraf edək. Biz xoşlamadığımız birinin qibətini edirik. Hər halda dinləyərkən sənsən və bu səsdir. Başqası yoxdur yanında. Etiraf et. Biz qibəti xoşlamadığımız birinin haqqında edirik. Yəni, hökmən deyildir düşməni. Haradaysa ondan intiqam almaq istəyirdin. Və yaxud da ki, belə bir arzun var, onun başı biraz ağrısın, nəsə bir şey olub arızda. Çünki insan heç vaxtı sevdiyinin qeybətini etmir. Heç insan sevdiyinin heç eybini heç yerdə danışmır. Biz övladlarımızın nə qədər eybini gizlədirik, nə qədər onların yanlış işləri var, heç gedib cəmaata danışırıq? Yox, niyə? Çünki sevirsən. Sevdiyindən deyirsən, niyə onun nöqsanını danışım ki? Amma o insanın ki nöqsanını danışırsan, sevmirsən. İndi məsələ nədir? Sən sevmədiyin şəxsə namazını verəcəksən. Həcc etmisən günəşin altında, xəstələnmisən, əziyyət çəkmisən. Amma onun mükafatını böləcəksən 5-10 nəfərin arasında. Kimin? Kiminsə malını yemisən. Əkələ məli həzə. Kiminsə malını yedi. Kiminsə malını yemək nədir? Təbiidir, ilk baxışdan bildik, oğurluq etmək. Öz başına kiminsə nəyinisə yemək. Amma biz bəzən bunu mədəni şəkildə edirik. Amma xəbərimiz yoxdur. Bu da mal yeməkdir. Bir insan
Marketdə nəyinsə dadına baxır. Konfet alır. Açır bir konfeti, dadına baxır. Atır ağzına. Kiçik bir şeydə atır ağzına. Baxın, sənin onun yeməyə haqqın varmı? Sənə icazə verilibmi? Ondan nümunə qoyulubmu kənarda? Nümunə qoyulub ki, yəni müştəri istəsə dadına baxsın. Belə bir şey edilmişdimi? Yox. O zaman sən onun sərmayəsinə toxunmusan. Yəni, etmə, dadma. Bazarda onun bunun malını, məhsulunu dada-dada gedib mal axtarma. Ehtiyatlı ol. Ağzına atılan bir şey quyuya atılan daşa bənziyir. Quyuya bir balaca daşı atmaq asandır. Amma onu quyudan çıxartmaq olduqca çətindir. Bax, ağzımız da belədir. Bir tikə bir şey atıldı ağza. Allahın Rəsulu sallallahu aleyhi və səlləm deyir, yediyinizə fikir verin. Əgər halal deyilsə, sizin bədəninizdən odla çıxacaq. Yəni, sən o qədər yanmalısan ki, o sənin qanından buxarlanıb çölə çıxsın. Allahu akbar, bu nə qədər çəkəcək? Halbuki sən bir süzməni datdın. Yəni, ehtiyatlı olmaq lazımdır. Sahibi icazə verirsə, özü səndən tələb edirsə, başqa. Amma özbaşınalıq etmək olmaz. Və yaxud da ki, birisi gedib üzrə, üzr mərasimidir, gedib baş sağlığına, oturub orada yemək yeyir. Özü düşünür ki, bunu o bişirib də. Mən ondan zorla bişirtdirməmişəm ki, özü bişirib. Özü səhv eləyib. O ölənin əgər övladı varsa, ölənin övladı varsa, bu pul ki var xərcləyirlər üzrdə, o pul onun övladlarınındır. Ata ölüb, ana ölüb, onun mülkü övladlarına qalır. Ata ölüb, atanın qardaşı, babası, kimsə gəlib, bura başçılıq eləyir. Bişirtdirir onun pulu ilə, insanlar yeyir. Ey o üzrdə yeyən insan, araşdırın. Əgər onun körpə uşaqları varsa, barmağınızı orada heç bir şeyə uzatmayın. Siz o körpələrin haqqını yeyirsiniz. Çünki o pul körpələrin idi. O ona qalmalı idi. O yeməli idi onu. Onun xəbəri yoxdur, uşaqdır, ağlı çatmır, bilmir. Onun böyləri götürür, onu xərcləyirlər. Deyək ki, böyləri xəta edir. Əlbəttə xəta edir. Cəhənnəmdə onun əzabını çəkəcək. Yetimin haqqını yedizdirdi cəmaata. Bəs cəmaat necə? Masumdur mu? Xeyr, xeyr. Cəmaat masum deyil. Qoy, düşünürük ki, bişirmişdi, qoy xarab olsun. Bəli, qoy xarab olsun, onun da günahını çəksin. Məhsulu zay etdi, onun da cəzasını çəkəcək. Amma sən onu yeyə bilməzsən. Yemə. Bax, bu, insan haqqı yeməkdir. Biz düşünürük ki, mən yemirəm, oğurluq etməmişəm, belə etməmişəm. Bax, bu cürə də bizim yanlış işlərimiz vardır. Diqqətli olaq. Sonra deyir, kiminsə qanını töküb. Kiminsə qanını tökmək. Yəni, yersiz döyüşdün, mənasız bir şey üçün, yəni, onu sözlə söhbət olunmalı idi, vurdun onun qanını axıttın, o səndən zəif idi, vurdun onu əzdin. Vurandan sonra, 3 gün sonra, 5 gün sonra halallaşma məclisi qurdurur. Hə, filan kəsi çağırın, bilməmişəm, səni vurdum, səni döydüm, həmin vaxt əsəbli idim. O sözlə düzəlməyəcək o iş, ey insan, düzəlməyəcək. Ola bilsin ki, onun hünəri çatmır, ola bilsin ki, o zəifdir, ola bilsin ki, o utandığından mı, və yaxud da ki, qorxusundan mı sənə halallıq versin. Amma sən bilginən ki, onun qəlbini sındırmısan, xırda şey deyil, sən birinin qanını tökmüsən. Yəni, onun travması ondan getmir. İnsan çox mürəkkəb məxluqdır. İnsandan travmalar getmir. Sən təsəvvür et, bizim uşaqlıqda yaşadığımız travmalar bizdən getməyib, qoca olduğumuz halda bizdən getmir. Deməli, heç nə unudulmur. Sadəcə olaraq insan ya həmən zaman gücü yetmir, üstündən keçir və yaxud da ki, onu Allahın öhdəsinə saxlayır. Sən isə ehtiyatlı ol. Ehtiyatlı ol, bax, bu zülümlərlə gəlmə. Kiminsə malını yeməklə, kimisə söyməklə,
kimisə malını oğurlamaqla və yaxud da ki, böhtən atmaqla və yaxud da ki, qibətini etməklə heç kəs üçün bunu etmə, dəyməz. Heyifdir sənin ibadətlərin. Nə gözəl oruç tutmusan, gecə namazına qalxmısan. Bunları verərsən, ha, kilo-kilo verəcəksən, bir də baxacaqsan ki, sənə bir şey qalmadı. Cəlaləddin Ruminə Allah rəhmət eləsin, nə gözəl deyib. Məzlum ol, zalım olma. Üzül də, kimisə üzmə. Məhşərdə hesab zordur. Əzil, amma əzən olma. Bəli, əzil, qoy biri sənin haqqına girsin. Bu sənin üçün daha yaxşıdır kiminsə haqqına girməkdən. İndi bu o demək deyildir, şərait yarad, biri sənin haqqına girsin. Yəni, insan öz haqqını verməməlidir əlindən. Hünərli olmalıdır, comard olmalıdır, güclü olmalıdır. Yəni, güc hökmən deyil, sənin bədənin güclüdür. Hünərin olmalıdır. Yəni, insan qorxaq olmaz. Qorxaqlıq nə kişi, nə qadın, heç kəsə yaraşmır. Qorxaqlıq yaxşı xasiyyət deyil. Amma kiminsə haqqı səndə olmaqdansa, sənin kimdəsə haqqın olman, bu sənin üçün saadətdir. Biri sənin malını oğrayıb. Vermə, qoyma oğurlansın. Amma hər nədir, daha ayıq olub, belə bir şey edibsə, o zaman sən qalibsən. Onun götürdüyünü zatən Allah sənə ödəyib. Çünki Allah səni yaşadacaq. Amma qiyamət günü o sənə o malı qaytara bilməyəcək. Sənə mükafatlarını verəcək, yaxşı əməllərini, əgər varsa. Yoxudursa, sənin günahından götürəcək. O zaman sən məzlum tərəfində ol, zalim tərəfində olma. Üzül, amma üzmə kimisə. Üzmə. Onun ailəsinin sözünü danışma. Onun qibətini etmə. İnsan belə şeylərdən üzülür. Çox sıxılır. Amma insan qəlbi də belə bir orqandır ki, yəni Allah Subhanahu ora çox qiymət verir. Allah Subhanahu oranı parçalayanı cəzasını verir. Yəni kiminsə qəlbini parçalama. Ona görə dəyərli insanlar, gəlin etdiyimiz ibadətin qədrini, qiymətini bilək. Buna görə gedib yaxşı əməllərimizi kiməsə verib özümüzü üzü qoylu cəhənnəmə sürükləməsinlər. Tullamasınlar cəhənnəmə. Summa turiha finnar, sonunda cəhənnəmə atılacaq. Subhanallah. Lazımdırmı bizə? Xeyr. İnanın ki, həmin vaxtı bunu bildikdə dəhşətli peşimançılıq olacaqdır. İnsan necə müflis olar? Necə var dövlətlə gəlmişdi? Hətta bu hədisin bir versiyasında gəlir ki, onu gətirəndə arxasında nur dağı gəlir, nur dağı. Hər baxan deyir ki, bu nə xoşbəxt adamdır. Bu nə boyda dağla gəlir. Yəni, nur parçası o qədər əməllə gəlir. Amma verdi ona, buna, payladı, yaxşı əməllərini verdilər. Axırda heç nə qalmadı o nurdan. Səndə cəmaatın günahını öz üstünə götürməli oldu. Çünki işi bitməyib, çox qarma qarışıqlıq eləyib. İndi təsəvvür et, arxasında zülmət dağı ilə cəhənnəmə gedir. Lazım deyil sənə. Diqqətli ol. Heyifsən. Yəni, zəhmətvin ibadətini saxla. Ona görə, dəyərli insanlar, bunu indidən bilək ki, sabahları peşiman olanlardan olmayaq. Bu, ona görədir. Bu da çətin deyil ki. Çətin deyil. Bəlkə də bizim bəzi xasiyyətlərimiz davamlı olubdur deyə bizə ağır gəlir ki, dilimi yığışdıra bilmirəm, nə bilim, biri özünü söhüşə öyrədibsə. Xeyr, heç vaxt belə deyil. Bunun çarəsi vardır. Çarəsi Allaha sığınmaqdır. Sonra Allahın Rəsulu deyir, əgər siz bilmədən ağzınıza şirk kəliməsi gəlsə, həmən onun ardıca deyin, Lə iləhə illallah. Bu, onun kəffarəsi olacaq. Bax, kim belə metodla özünü təmizləməyə çalışıb, qısa müddətdə dili düzəlib. Şirkdirsə, hansısa şirk sözü dilivə gəldi, misal üçün, insan vardır, deyir, özüm ölüm, sən öl, ant verir də, atamın canı üçün, anamın canı üçün, belə şeylər qadağandır, şirkdir.
Bunlar hamısı kiçik şirkə aiddir. Yəni şirkdir, günahdır. İnsan var, bunu bildikdən sonra tərk etmək istəyir, amma dilinə gəldi. Bax, dilinə gələn kimi de, la ilahə illallah. Şirk sözü dilivə gələn kimi de, la ilahə illallah. Və yaxud da başqa bir sözdür. Əsəbləşmişdin özün özlüyündə, dilivə söyüş gəldi. De, əstəğfirullah, həmən ardıca. Bax, kim belə edirsə, qısa müddətdə onun dili düzəlir. Biz də özümüzü düzəldək. Yeməyimizə, danışığımıza fikir verək. Bəzən elə qibətlər vardır ki, dillə deyil, göz qaşladı, işarə elədi. Və yaxud da ki, mimikalarlandır. Misal üçün, səndən bir söz soruşdular, heç cavab vermədin, amma güldün. Gülməyin o idi ki, yəni o adama qız verərlər, misal üçün. Demədin bu sözü, amma güldün, bir başı bir sirkələdin. Yəni, güya ki, ayıqsan, bu sözü deməmisən. Amma Allah məhkəməsində belə deyil. Allah Subhanahu-Taala-nın məhkəməsində sənin içindən keçən duyğunu ki var, sən mimikalarınla ortaya qoydun, onu təsdiq etdirəcək sənə. Çünki sənin buraxdığın bu impulsu o tutur. Əks tərəf tutur. Əks tərəf deyir ki, bu qibət eləyən deyil, amma o bu gülüşü ilə mənə nəsə dedi. Və salam, onun işini körlədin. Bu da elə qibətdir. Huməzətil lüməzə, Qur'an-ı Kerimdə keçir. Gözqaş ilə qibət. Bəli, gözqaş ilə qibətdir bu. Ona görə, gəlin səmimi olaq, düzgün olaq, heç kəsə biz fikirləşməyək ki, mənim tərəfimdən zülüm gəlsin. Zatən sən birini xoşlamırsansa, əgər sən o xoşlamamaqda haqlısansa, zatən Allah onun cəzasını verəcəkdir. Qoy Allah cəzasını versin. Yəni, sən onun həyatını körləməklə, onun işlərini pozmaqla fikirləşmə ki, mən də səndən belə intiqam aldım. Heç vaxt Allah kimi intiqam alam ola bilməz. Çünki Allahın adlarındandır, intiqam sahibi. O intiqam alandır. Nə gözəl intiqamı o alır. Amma bizə isə yaraşmaz. Bəli, gəlin özümüzü islah edək. Qiyamət günü Allahın yanına gedəndə, nə ilə getdiksə, onun üstünə gətirsinlər. Yəni, sən bir dağ boyda əməllə getmişdin, xeyir əməllə, bir dənə də dağ boyda onun yanına qoyulsun, ondan bundan alınsın, sənə verilsin. Sən belə yaşa. Allah subhanət hələ bizə bu cür yaşamaq ki var, əslində bizim bugünkü yaşadığımız gündə bu çox mürəkkəbləşib, Allah subhanət hələ bizə səbir versin ki, belə həyatı yaşaya bilək. Vəssəlamu aleykum və rəhmətullahi və bərəkətuhu.